Bu gün Amerikadakı yaşayan insanda, Nigeriyadakı insanda, Vyetnamdakında, Yaponiyadakında, burada Azərbaycanda yaşayan mənim də, sizlərin də hamımızın ehtiyacları eynidir. Hamımızın sevgiyə, şəfqətə, yeməyə, içməyə, suya, yatmağa, dincəlməyə, bunların hamısına hər birimizin ehtiyacı var. Mən deyə bilmərəm ki, mənim sevgiyə ehtiyacım var, ancaq Efiopiyada yaşayan bir insan sevgiyə ehtiyacı yoxdur deyə bilmərəm. Mahatma Gandhi bir çoxumuzun tanıdığı ölkəsindəki müharibəni sülh yolu ilə həll etmiş yeganə liderlərdən birisidir. Bir gün nəvəsi onun yanına gəlir və deyir ki, baba, şiddətsizlik nə deməkdir? Babası isə ona deyir ki, mən bunu sənə bugün izah etməyəcəm, ancaq sənə bir tapşırıq verəcəm. Sən bu tapşırığı et, bir həftə sonra yanıma gəl. Və ona deyir ki, bir vərəq götür, o vərəqi 2 yerə böl, bir tərəfə fiziki şiddət olan şeyləri yaz, bir tərəfə isə passiv şiddət. Yəni fiziki şiddətin altına, məsələn, sənin kiməsə göstərdiyin fiziki və yaxud da sənə göstərilən fiziki şiddətləri qeyd elə və yaxud da ola bilər ki, bu filmdə görmüş ola bilərsən, kitabdan oxumuş ola bilərsən, fərqi yoxdur. Ancaq passiv şiddətə isə kiminsə dediyi hər hansı bir sözdən qəlbin qırılıb və yaxud da deyir ki, sən kiminsə qəlbini qırmısan, incitmisən, bunları yaz. Və bir gün keçir, nəvəsi gəlir. Deyir ki, baba, mən sol tərəfə çox az şey tapdım, amma sağ tərəf demək olar ki, doldu. Və orada babası ona deyir ki, şiddətsizlik bizim daxilimizdə başlayan bir prosesdir. Çünki əgər qəlbimiz qırılırsa və biz bunu ifadə etmiriksə, bu qəlb qırıqlıqları içimizdə başlayır toplanmağa. Toplanır və qəzəb olaraq çölə çıxır. Və bu qəzəb əlbəttə ki, nə edir? Başqalarının qəlbini qırır, bizi də incidir. Və buradan şiddət və şiddətsizlik necə bir məfhumdur? Bura toxunmaq istəyirəm. Ümumiyyətlə şiddət nə deməkdir? Şiddətsizliyi tam anlamaq üçün şiddəti dərk etməliyik. Yəni şiddət deyilən şey nədir? Bu gün məsələn bullying termini çox istifadə olunur. Hansı ki, bunun içinə daha çox mənəvi şiddətlər daxildir. Sözlə olan şiddət, psixolojik olaraq, duyğusal olaraq şiddət və bu şiddətin nəticəsində biz incitmiş oluruq, kiminsə qəlbini qırmış oluruq. Və buradan şiddəti başa düşdükdən sonra necə şiddətsizlik yarada bilərik? Yəni necə bir barış, sülh mühiti yarada bilərik? Bu isə əvvəlcə daxildən başlayan bir proses olur. Və buradan yola çıxaraq şiddətsiz ünsiyyət metodu doğub. Yəni necə bir şeydir bu şiddətsiz ünsiyyət metodu? Şiddətsiz ünsiyyət metodunu ortaya qoyan yaradıcısı Yəhudi əsilli, amma Amerikada doğmuş, böyümüş klinik psixoloq Marshall Rosenbergdir. Və Marshall uşaqlığından etibarən davamlı düşünür. Yəni nə baş verir ki, insanların həyatında, daxili aləmlərində bu şiddətə yönəlirlər və insanlara şiddət göstərməyə başlayırlar və daha çox şəfqət üzərində düşünür. O inanır ki, insanlar doğuşdan etibarən, yəni bu dünyaya gəldiklərindən etibarən onların daxilində şəfqət var. O şəfqətlə birlikdə dünyaya gəlirlər. Lakin elə hadisələr olur, elə şeylər baş verir ki, o şəfqətin üstü örtülür, tozlanır. Marshall da bu 2 sual ətrafında başlayır düşünməyə. Deyir, yəni nə baş verir ki, insanlar daxilindəki o şəfqəti itirir, şiddətə meyllənirlər. Ancaq elə insanlar da var ki, nə olursa olsun, nə yaşayırlarsa yaşasınlar, o şiddət onların daxillərində həmişə canlı qalır. Və bu 2 sual ətrafında düşünə-düşünə psixoloqluğu seçir. Psixoloq olur, onun üzərinə PhD oxuyur, doktorantura oxuyur və yolu humanist psixologiyanın yaradıcısı olan Carl Rogers ilə kəsişir və daha sonra Gandhinin də bu şiddətsizlik hekayəsindən ilham alaraq bu metodu ortaya qoyur. Çünki o həqiqətən düşünür ki, şiddət bizim dilimizdə, zehnimizdə, kəlmələrimizdə başlayır. Biz elə sözlər seçməliyik, elə kəlmələrlə özümüzü ifadə etməliyik ki, bu qarşı tərəfi yaralamasın, onu incitməsin. Bəs bu metod haralarda istifadə olunur? Demək olar ki, insan olan bütün sahələrdə. Çünki ünsiyyət o qədər əhəmiyyətli bir faktordur ki, yəni insan varsa orada ünsiyyətə ehtiyac var. Məktəblər olsun, xəstəxanalar olsun, özəl şirkətlər olsun, yəni bütün sahələrdə və dünyanın bir çox ölkəsində tətbiq olunur. Bəs metodun özünə gələndə bu qədər təsirli metodun tərkibi nədən ibarətdir?
Bunun biz təlimlərdə keçəndə çox sadə gəlir. Mənim özümə də çox sadə gəlmişdi. Hətta 4 mərhələdir, bunu edəcəm və şiddətsiz ünsiyyət metodu ilə danışacağam. Amma tətbiqə gələndə bir yerdə qalırdım. Yəni indi bunlardan istəyirəm bəhs eləyəm ki, birinci metod nədir? Birinci metod müşahidədir. Çünki biz olanı olduğu kimi görmədiyimiz zaman konfliktdə orada münbit zəmin yaranmağa başlayır. Daha çox müşahidəni video kamera ilə əlaqələndiririk. Yəni gündəlik həyatda bunu tətbiq eləyərkən deyək ki, mən yolda gedirəm, iki insan bir-biri ilə yüksək səs tonu ilə danışır. Əgər mən orada olanı olduğu kimi görməsəm, başlayıram onları mühakimə eləməyə. Bunlar necə də etik qaydalara uymurlar, küçənin ortasında səslərini atıblar bir-birinə. Bu necə olan, başlayıram onları mühakimə eləməyə. Ancaq deyək ki, həqiqətən müşahidə eləsəm, orada gördüyüm nədir? İki insan var və bir-birinə qarşı yüksək səs tonu ilə danışırlar. Artıq mən ora öz şərhimi qatmıram, öz düşüncəmi qatmıram. Olanı olduğu kimi görürəm. Müşahidədən sonrakı mərhələ isə duyğulardır. Çünki biz nə görürük, nə eşidiriksə, o bizdə duyğu yarada bilər. Bu duyğular biz bilirik ki, ümumiyyətlə səbəbi fiziolojikdir. Yəni bunun biologiya elmində də elmi əsasları var. Hansı hormon daha çox ifraz olunsa bu duyğu yaranır. Amma şiddətsiz ünsiyyətdə biz o cəhətinə daha baxmırıq. Əsas elədiyimiz müşahidə qarşısında bizdə nə yaranır? Nə baş verir? Deyir ki, işdəyəm, müdürüm məni yanına çağırır və mənə deyir ki, sən çox bacarıqsızsan, sənə tapşırdığım işi yaxşı etməmisən. Bu söz qarşısında orada məndə bir şey baş verir daxilimdə. Mən nəsə hiss edirəm və bu bağışlayıram artıq müşahidəm nədir? Müdürüm mənə bu sözləri dedi. O cümlədir əsas müşahidəm. Və bu məndə nəyə səbəb oldu? Duyğusal bir dəyişikliyə səbəb oldu. Mən orada qəzəbli hiss edə bilərəm və yaxud da müdürümə çox hörmət edən biriysəm və ondan heç belə bir çobudluq gözləmirəmsə, orada xəyal qırıqlığına uğramış ola bilərəm, kədərli ola bilərəm. Yəni orada bir neçə duyğu gələ bilər mənə. Və duyğulardan sonrakı mərhələ isə ehtiyaclarımızdır. Mən düşünürəm ki, ehtiyaclar şiddətsiz ünsiyyətin qəlbi kimidir. Yəni bu metodda məni ən çox çəkəndə bu olub. Yəni çünki bütün insanları bərabər dəyərə gətirir. Yəni bu gün Amerikadakı yaşayan insanda, Nigeriyadakı insanda, Vyetnamdakında, Yaponiyadakında, burada Azərbaycanda yaşayan mənim də, sizlərin də hamımızın ehtiyacları eynidir. Hamımızın sevgiyə, şəfqətə, yeməyə, içməyə, suya, yatmağa, dincəlməyə, bunların hamısına hər birimizin ehtiyacı var. Mən deyə bilmərəm ki, mənim sevgiyə ehtiyacım var, ancaq Efiopiyada yaşayan bir insanın sevgiyə ehtiyacı yoxdur deyə bilmərəm. Ehtiyaclar mərhələsi, duyğular əhəmiyyətlidir. Nəyə görə? Çünki duyğular ehtiyaclarımıza gedən qapıdırlar. Mən əgər duyğularıma ad qoya bilməsəm, nəyə ehtiyacım olduğunu təyin edə bilmərəm. Məsələn, burada başdan verdiyim nümunədən gedək. Müşahidəm nə idi? Müdürüm məni çağırdı və mənə dedi ki, sən çox bacarıqsızsan, verdiyim işi də düz əməlli etməmisən. Bu məndə nəyi yaratdı? Qəzəb, xəyal qırıqlığı, kədər. Bəs mənim orada nəyə ehtiyacım var idi? Bir an dayanıb onu özümə soruşuram. Mənim orada hörmətə ehtiyacım var. Eyni zamanda xəstə olmuşam, işə yeni gəlmişəm, bir anlayışa, yəni anlaşılmağa ehtiyacım var. Eyni zamanda çatdıra bilmədiyim üçün dəstəyə də ehtiyacım ola bilər. Artıq bu ehtiyaclarımı da təyin elədim. Bu zaman elə bir şey düşünün də, bir okean dalğası gəlir üstünüzə. Bu müşahidə ilə o dalğa mənim üstümə gəldi. Direktor, müdürüm tərəfindən o cümlələri mənə qarşı sərf elədi. Böyük bir okean dalğasını buraxdı mənim üstümə. Əgər mən həmin an bir dayanıb, bir öz daxilimə nəzərimi sala bilsəm, duyğularımı tapacam. Duyğularımı tapandan sonra ehtiyaclarımı tapdım. Orada bir sakitləşmə gəlir. Həqiqətən gəlir, yəni öz şəxsi həyatımdakı təcrübəmlə. Daha sonra isə axtarışa keçirsən. Yaxşı, mənim bunlara ehtiyacım var, hörmətə, dəstəyə, anlaşılmağa. Bu ehtiyaclarımı kim ödəyəcək? Kim ödəyə bilər? Birinci özümdən xahişim ola bilər. Burada xahiş mərhələsi bizim 4-cü mərhələdir. Özümdən xahişim ola bilər ki, öz gücünü əlinə al, bu ehtiyaclarını qarşılamaq üçün get müdürün yanına. Əlbəttə mən orada onu günahlandırma, təhqir etmək üçün getmirəm. Özümü ifadə etmək üçün gedirəm. Və müdürümün yanına gedib sizinlə danışmaq istəyirəm. Təbii ki, onun da icazəsi ilə danışmağa yeri varsa və zamanı varsa. Mən sizin otağınıza gəldim saat 10-da. Burada müşahidədə zaman da çox əhəmiyyətlidir.
Yəni olanı olduğu kimi, çünki deməyimiz lazımdır ki, qarşı tərəf müdafiəyə keçməsin. Mən saat 10-da sizin otağınıza gəldim və siz mənə dediniz ki, sən çox bacarıqsızsan, verdiyim işi düzəməlli etmədin. Bunları sizdən eşitdiyim zaman mən qəzəbli hiss elədim, eyni zamanda kədərləndim və xəyal qırıqlığı hiss elədim. Çünki mənim sizin tərəfindən hörmətə, anlaşılmağa və dəstəyə ehtiyacım var idi. Yəni xahiş eləsəm, növbəti dəfə belə bir iradınız olduğu zaman bunu mənə daha fərqli şəkildə, fərqli tərzdə deyə bilərsinizmi? Baxın, bu 4 mərhələnin 4-ünü də bir dənə hadisədən mən burada elə bir xülasəsini çıxartdım. Ola bilsin ki, müdirim məni anlamaya bilər, yox da deyə bilər. Xahiş mərhələsi elədir ki, biz orada yoxa özümüzü hazırlayırıq. Yəni xeyir deyə bilər də bizə. Əgər xeyrə hazır deyiliksə, deməli biz tələb eləyirik qarşı tərəfdən. Və o tələbin enerjisi elədir ki, qarşı tərəfi müdafiəyə keçirə bilər. Ki, yəni müdirdə bu şeyi yarada bilər ki, sən kimsən, məndən nə isə tələb eləyirsən şəklində. Eyni zamanda məsələn biz qatıldığımız bir təlimdə demişdik ki, biz gedək indi müdirimizə deyək ki, mən belə hiss elədim, buna ehtiyacım var. Yəni adam bizə gülə bilər də, nə duyğu, nə ehtiyac, hansı ki bunlarla da heç əlaqəsi olmayan birisisə. Orada təlimçi bizə dedi ki, əsas o 2-ci, 3-cü mərhələni öz daxilinizdə həll edin. Müdirə isə sadəcə 1-ci və 4-cünü deyə bilərsiniz. Yəni sizin otağınıza gəldim, siz mənə belə-belə dediniz, xahiş eləsəm. Çünki o daxilimdə onsuz mən duyğu ehtiyacımı tapmışamsa, deməli özümlə bağlantıya keçmişəm. Artıq özümlə rabitədəyəm və nə istədiyimi bilirəm. Yəni bu metodda əsas o 2 şeylərdən birisi də odur ki, özümüzü ifadə edə bilmək, eyni zamanda qarşı tərəf ilə də bağlantıya keçə bilmək. Yəni onu hiss elədikləri, onun nəyə ehtiyacı olduğunu. Yəni iki tərəfi də əslində burada diqqətə alır. Sadəcə bir tərəf yox. Yəni hə mən bilirəm, mən özümü getdim, rahatlatdım, amma qarşı tərəfin nə halı varsa görsün olmur. Burada elə bir əsas mən nə hiss edirəm, mənim nəyə ehtiyacım var, qarşı tərəf nə hiss edir, onun nəyə ehtiyacı var. Burada mən o müdirimlə deyək ki, bağlantıya da keçə bilərəm ki, bu sözü mənə dedi. Bunun nəyə ehtiyacı vardı və nə hiss edirdi. Amma deyək ki, bu metodu heç bilmirəm və belə bir hadisə yaşayıram. Orada mənim müxtəlif seçimlərim ola bilər. Ya həqiqətən o qəzəbimi olduğu kimi tökə bilərəm müdirin üzərinə və iş mühiti elə mühitdir ki, müdirin buna yeri yoxdur, işimdən ola bilərəm. Yəni mən ona gedib deyək ki, hörmətsiz şəkildə deyə bilərəm ki, əgər güclü biri isən, içimə qapanıq biri isən, bunu etməyəcəm. Yəni müdirim mənə o sözü dediyi zaman əgər mən özümü ifadə edən biri isəmsə, gedib ona deyəcəm ki, siz mənə hörmətsizlik eləmisiniz, yəni buna haqqınız yoxdur, mənə belə deyə bilməzsiniz. Əlbəttə, orada konflikt daha da böyüyəcək. Digər versiya, digər seçim isə bu ola bilər ki, müdirdir, mən ona qarşı səsimi çıxara bilmərəm, nə deyir, desin, məni təhqir də eləsə, itaat etməliyəm. Yəni buna görə səsimi çıxarmaya bilərəm, ancaq bu nəyə səbəb ola bilər? Daxili aləmimdə davamlı gərgin, stressli, öz-özünə danışan bir fərdə çevrilə bilərəm. Öz aləmimdə. O mənə bunu dedi, mən niyə onu demədim? Axı o mənə hörmətsizlik elədi. Elə sən onsuz, baxın, orada özümüzü döyməyə qədər belə gedib çıxa bilirik. Sən onsuz zəifsən, öz haqqını tələb edə bilmirsən, o səni hörmət eləməli idi, amma sən gedib onu tələb edə bilmədin ondan. Baxın, bu daxildə böyüyən bir ixtişaşa çevrilir. Və bu bizim gündəlik həyat enerjimizi də aşağı çəkən bir prosesdir. Yəni mən səhərsi günü işə daha enerjili gedə bilməyəcəm. Enerjili gedə bilmədiyim üçün orada daha səmərəli işləyə bilməyəcəm, effektiv bir məhsul ortaya çıxara bilməyəcəm. Yəni bütün həyatıma təsir edəcək əslində. Məsələn deyək ki, şiddətsiz ünsiyyətdən əvvəl məndə məsələn tənqid, mühakimə daha çox idi. Deyək ki, hər hansı bir insan səhv edir, onu səhvinə görə tənqid eləmək, mühakimə eləmək. Ancaq şiddətsiz ünsiyyətdən sonra insanda fərqli bir anlayış inkişaf eləməyə başlayır. Bu insan nəsə edirsə, hansısa ehtiyacını qarşılamaq üçün edir. Əlbəttə, tamamilə mühakimə, tənqid getmir həyatımdan. Çünki elə bir cəmiyyətdə böyümüşəm, mühakimə edilərək, tənqid edilərək və bildiyim ən yaxşı şeylər də onlar, metodlardır. Və bu gün də istifadə edirəm. Yəni 3 ildən artıq olsa da bu metodu tanımış olsam belə, zaman-zaman mən də düşürəm o yerlərə. Çünki insanıq. Mən mükəmməl varlıq olduğumuza inanmıram. Yəni qüsurlu varlıqlarıq və davamlı inkişafa ehtiyacımız var. O yerlərə sadəcə düşəndə özümü oradan tez çəkə bilirəm. Bax, Lamiyə, tənqid eləyirsən. Bax, mühakimə edirsən. O davranışı kənara qoy, o insanın
öz şəxsi tarixini deyək ki, merak eləməyə başla. Onun üçün maraq yaransın səndə. Elə bir növ maraq oyadır insanda eyni zamanda. Ki bu insan nə yaşamış ola bilər ki, bu gün bunu edir. Davranışa qətiyyən şey vermirik, haqq qazandırmırıq. Bu da elə bir yanlış anlaşılan şeylərdən birisi olur. Yəni biri oğurluq eləsin, biri kimisə öldürsün, biri sözlə deyək ki, kiməsə incitsin, biz ona haqq veririk. Yox, qətiyyən elə bir şey yoxdur. Davranışa haqq verilmir. Sadəcə o davranışı həmin insandan ayırırıq. İnsan davranışı ayrı və o insanın həyatına qarşı bir maraq oyanmağa başlayır. Görürsən nə yaşayıb və hal-hazırda hansı ehtiyacını qarşılamaqdır. Trajedik şəkildə qarşılayır o ehtiyacını. Amma yenə də qarşılama. Biz hər birimiz eləyik. Bu gün etdiyimiz hər bir davranışın arxasında qarşılamağa çalışdığımız bir ehtiyac yatır. Mən desəm ki, hər zaman alınır 7-24. Bu yalan olar da. Yəni özümüzdə şiddətli ünsiyyətdə çaqqal və zürafə dili var. Çaqqal bildiyimiz şiddətli ünsiyyətdir. Yəni mühakimə edən, tənqid edən Marshall 2 heyvan seçibdir. Çaqqal şiddətli ünsiyyət təmsil edir, zürafə isə şiddətsiz ünsiyyəti. İlk əvvəl ördəyi ilə çaqqal seçib. Sonra seminara qatılanlar etiraz ediblər. Deyiblər bu çaqqal bu ördəyi yeyər də. Yəni sən niyə ördək seçmisən? Və daha sonra zürafəni seçir. Zürafənin seçmə səbəblərindən birisi odur ki, zürafə boynu ən uzun heyvandır. Quru heyvanlar içində və çox yaxşı müşahidə qabiliyyəti var. Eyni zamanda ürəyi ən böyük olan heyvandır. 15 kiloya yaxın onun ürəyi var. Və ürək şiddətli ünsiyyətdə o şəfqəti, duyğuları təmsil edən yerdir. Biz deyək ki, çalışırıq zürafə dili ilə. Yəni bu şiddətli ünsiyyət budur. Ancaq çaqqal dili mənim ana dilim kimidir da. Düşünün ki, mən 32 yaşına qədər çaqqal dilində danışmışam. Və 32 yaşımdan sonra istəyirəm zürafə dilində danışım. Hansı ki, Azərbaycan dilində danışıram doğulduğum andan indiyə qədər. Və bu gün qərar verirəm ki, mən İtalyan dilində danışacağam. Əlbəttə ki, bir günə bunu danışa bilmərəm axı. Yəni əvvəlcə bunun bir təlimini almalıyam, o prosesdən keçməliyəm, praktik eləməliyəm. Şiddətli ünsiyyətdə eyni onun kimi. Yəni əvvəlcə burada biz bu dili praktika eləməklə və istifadə eləməyə başlayırıq yavaş-yavaş. Ancaq həyatda elə məqamlar olur ki, o tətikləndiyimiz dediyim məqamlar ki olur, hansı ki bizim sadəcə bugünkü yetişkin halımızla əlaqəli deyil, keçmişdən nələrsə gətirmişik. Mənim ilk təlim aldığım və hələ də davam elədiyim təlimçilərdən Dəniz Spatar var. Onun bu metaforu çox xoşuma gəlmişdi. Deyir ki, hər birimizin bir çamadanı var. Keçmişdən yığmışıq da hər şeyi, travmaları və ağzını bağlamışıq. Birisi bizə bir söz, bir davranış, hansı ki tetikləyən bir şey elədiyi zaman o çamadan açılır və tökülür. Həmin anda şiddətsiz ünsiyyət 4 mərhələ. Bunlar ağla gəlmir onsuz. Başlayırıq çaqqal dilində danışmağa. Əlbəttə ki, bunu fərq elədiyimiz anda bərpa eləməyə çalışırıq deyək ki, qarşı tərəflə. Ancaq hər zaman tətbiq eləmək olurmu şiddətsiz ünsiyyəti? Mən desəm ki, həyatımın hər anında eləyirəm. Yəni özümü də aldatmış olaram. O çaqqal yerinə düşdüyümü fərq eləyirəm ən azından. Yəni o belə düşünürəm ki, müəyyən mərhələdir, yəni ki, onu qət eləmişəm. Fərq eləyirəm ki, hal-hazırda mən çaqqal dilində danışıram. Mühakimə eləyirəm, tənqid eləyirəm, qarşı tərəfi günahlandırıram və ya da onu incidirəm. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır.
Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.